Olur. Aa, bomba kimi. Dostlar dəstək olun zəhmət olmasa. Sən də durursan. Saat kliyen, ha? Ha. Saat neçədə? Saat. Saat olmur onun. Ay, əhvət. Ha. Siz neçə yaşın var, əmi? Mənim. Neçə yaşım var? Ayda, bu əfinin fanatıyam. Kızda var. Dostlar, dəstək olun zəhmət olmasa, ekran tıklaması. Əfisə var, Roza xanım gəlir Adilin verişinə qonaq. Gedərik. Sən niyə gəlsən, səni çağırmayıblar axı. Ha, çox şey deyir. Yoxdur axı burada, Türkiyədədir. Gəlib, sən Allahdır. Yoxdur, Türkiyədədir. Gəlib, da deyirəm. Mən el adamdan soruşmuşam ki, həqiqətən Türkiyədədir. Dostlar, dəstək olun zəhmət olmasa. Bayaq eşitdin, neynədim də ma? Neynəm sərəfi? Hamı səninlə danışır, TikTok səninlə danışır, neynəm sən? Yayında eşitdin, neynədim? Neynəm sən də, qayda qutar da. İkisi yoxdur, olan ikisi, Həcərlə o biri. Nəyi var, sapladım. Niyə nə qayıbsa? Aa, bomba kimi elədim, ətəqa. Rəşad Emini onlara qatmışdım, onu Rəşad Eminə qatmışdım. Niyə canlı adam gəlmir? Ayıq, belə oyun oynamırlar, ha kişi. Ay, əfəyim, maydıllıq maydıllıq danışırsan əsəbləşirəm. Hamı səninlə oynamaq məcburiyyətindədir. Ha, oynamaq məcburiyyətindədir. Mən istəməyən özü də maydıllıq olsun. Onlar da nə görürüm? Həcərdə, hamısı yaxşı hərəkətimə görə. Darıxma, darıxma, mən deyəcəm.